Məktəbə yaxın ev axtaranların nəzərinə. Məktəb yaxınlığında və yolu qapısına kimi asfalt. 2 sotun içərisində şəxsi özünə tikilmiş və yaşayışlı həyətimizi sizə təqdim edirəm. Təhlükəsizlik kamera sistemi qalır. 2 sotun içərisində inşa olunub, bir mərtəbədən ibarətdir. Kürsülü evdir, podvallı və kombi aparatı quraşdırılıb. Hazır gir yaşayıbdır. Sənət evində torpağında kupçasıdır. Keçi evin içərisini sizə təqdim edim. Bir mərtəbədən ibarətdir. Solda qonaq otağı, sağda qonaq otağı yerləşir. Dairəvi qoşu daşla inşa olunub. Evin mətbəxidir. Mətbəx mebeli satış zamanı qalır. Sağda bir yataq otağı yerləşir. Sanitar qoşağı evin içərisindədir. Aksesuarlar quraşdırılıb, istif oldu. Solda bir sonuncu yataq otağıdır. Sənəd kupça, qiymət 85 min manat.